Salam müəllimlər. Zoom dərsinə qoşula bilməyən müəllimlərimiz var idi ki, limitdə olmuşdu. Bu səbəbdən testlərin izahını sizin üçün edirəm. Ən yüksək təhsil pilləsini və səviyyəsini seçin. Təhsil pillələrimiz: məktəbə qədər, ümumi təhsil, peşə təhsili, orta ixtisas təhsili və ali təhsil. Bunlar oldu bizim pillələrimiz. Ən yüksək təhsil pilləsi hansı oldu? Ali təhsil. Səviyyələrimizə baxaq. Məktəbə hazırlıq, ibtidai təhsil, ümumi orta təhsil, tam orta təhsil, ilk beşə, orta peşə, yüksək peşə, orta ixtisas təhsilinin pilləsinin, yəni səviyyəsi olmur. Ali təhsilində səviyyələri olur bakalavriat, magistratura, doktorantura. Bakalavriatın ikinci adı baza ali, magistraturanın ikinci adı rezidentura, doktoranturanda ikinci adı adyunktura. Demək, ən yüksək pilləmiz oldu ali təhsil, ən yüksək səviyyəmiz oldu doktorantura, yəni adyunktura. D variantımız düzgündür. 2-ci testimiz ən aşağı təhsil pilləsini və heç bir səviyyəsi olmayan təhsil pilləsini seçin. Bayaq sizin üçün izah etdim. Heç bir səviyyəsi olmayan təhsil pilləsi orta ixtisas təhsilidir. Ən aşağı təhsil pilləsi də məktəbə qədərdir. Olur düzgün variantımız B variantı. 3-cü testimiz. Dövlət təhsil sənədinin verilməsi ilə başa çatmayan təhsil formalarını seçin. Dövlət təhsil sənədinin verilməsi ilə başa çatan olur formal Dövlət təhsil sənədinin ıı, verilməsi ilə başa çatmayan isə hansı ixtisasların ki sonunda bizə dövlət sənədi verilmir? Bu olur qeyri-formal kurslarda, dərnəklərdə təşkil olunan, bir də informal özümüz öyrənərək biliklərə yiyələnməyimiz. Düzgün variant C variantıdır. Təhsil verənlərin vəzifəsini müəyyən edin təhsil verənlərin vəzifəsini müəyyən etməmişdən öncə vəzifənin açar sözlərini xatırladım sizə. Riayət etmək, məsuliyyət daşımaq, qayda-qanun, tərbiyə etmək, yiyələnmək bunlar olur vəzifənin açar sözləri. Hüquq isə bizim öz ixtiyarımızda olan, bizə sərbəstlik verilən, seçim hüququ bizimdə olan, öhdəliyimizdə olan isə olur hüququmuz. İndi isə baxırıq. Tədrisin metod və vasitələrini sərbəst seçmək hüququdur, şərəf və ləyaqətini hörmətlə yanaşmasını tələb etmək hüququdur. Təhsil alanları fiziki, psixi, zoraqillığın bütün formalarına müdafiə etmək. Bəli, bax bu olur bizim vəzifəmiz ki, biz şagirdlərimizi psixi, fiziki zoraqillığın bütün formalarından mütləq qaydada müdafiə etməliyik, qorumalıyıq. Bu da təhsil verənin vəzifəsidir. Düzgün cavab C variantıdır. Təhsil verənin hüququnu müəyyən edin. Demək, təhsil verənin hüququ. İndi isə hüquq bizim öz ixtiyarımızda olanı tapmalıyıq. Pedaqoji etika və əxlaq qaydalarına riayət etmək bu vəzifədir. Məktəbdən kənar tədbirlər keçirmək müəllimin vəzifəsidir. Yəni məşğələlər nəzərdə tutulur burada. Təhsil alanların psixi zorakılığının formalarına müdafiə etmək dedik vəzifədir. Müasir İKT avadanlıqları ilə təmin olunmaq. Bəli. Müasir İKT avadanlıqları ilə, müasir texnologiyalarla təmin olunmaq müəllimin hüququdur. Düzgün variant D variantı. Uyğunsuzluğu müəyyən edin. Baxaq görək hansılar eyni bir kateqoriya aiddir, yalnız biri fərqlidir burada. İlk peşə, təhsili, məktəbə hazırlıq, orta ixtisas təhsili, adyunktura, rezidentura. Demək burada 4 dənə səviyyədir, 1 dənə pillədir. Orta ixtisas təhsili pillədir və səviyyəsi də yoxdur bunun. Düzgün cavabı olur uyğunsuzluq yaranıb C variantında. Təhsil alanların hüququnu müəyyən edir Təhsildə dövlət təhsil standartlarına uyğun bilik bacarıq vərdişlərə yiyələnmək. Pedagoqoji işçilərin şərəf və ləyaqətinə hörmətlə yanaşmaq. Elmi tədqiqat fəaliyyəti ilə məşğul olmaq. Bəli, elmi tədqiqat fəaliyyəti ilə məşğul olmaq təhsil alanın hüququdur. İstəsə məşğul olacaq, istəməsə yox. Seçim hüququ özündədir. Demək, ki, C variantı düzgün variantımızdır. Təhsil alanların vəzifəsini müəyyən edin. Vəzifəni tapmaq üçün açar sözləri qeyd etdim bayaq. İnsan hüquqlarına zidd hərəkətlərdən müdafiə olmaq hüququdur. Ümumi təhsil müəssisəsində dərslərlə pulsuz təmin olunmaq hüququdur. Müəyyən edilmiş qaydada təhsil müəssəsini və ixtisasını dəyişmək hüququdur. Sinifdən kənar məşğuliyyətini seçmək hüququdur. Yalnız E variantı düzdür burada. Təhsil müəssəsinin nizamnaməsinin tələblərinə riayət etmək açar söz də verilib bizə. Riayət etmək açar sözü varsa, demək vəzifəmiz də elə E variantıdır. Düzgün cavab E. Uyğunsuzluğu müəyyən edin. Yenədə 4 dənəsi bir kateqoriya aiddir, yalnız biri fərqlidir. Baxaq, məktəbə hazırlıq, məktəbə qədər, peşə təhsili, ümumi təhsil. Burda bizim üçün fərqli olan hansıdır? Məktəbə hazırlıq A variantı. Çünki məktəbə hazırlıq səviyyədir, orta ixtisas, məktəbə qədər, peşə təhsili, ümumi təhsil bunlar isə pillələrdir. Düzgün cavab A variantı. Özünü təhsil yolu ilə biliklərə yiyələnmənin forması necə adlanır? Özünü təhsil yolu ilə biliklərə yiyələnmənin forması sizin üçün açar sözdə verim ki, informasiya sözünü yadda saxlayın. Yəni özü oxuyur, informasiyanı əldə edir. Bu da olur informal təhsil E variantımız. Yanlış fikri seçin. Bakalavriat əyani, bakalavriat qıyabi, ümumi təhsil əyani, Ümumi təhsil, qiyabi və ümumi təhsil stansiyaları. Demək, bakalavriat təhsildir universitetlərdə biz əyanlı da, qiyabıda təhsil alırıq. AB variantını çıxırıq. Ümumi təhsil əyani. Bəli, əyani olur. Ümumi təhsil qıyabi? Xeyr. Ümumi təhsil heç vaxt qıyabi olmur. Biz orta məktəbdə qıyabi oxuyuruqmu? Xeyr. Demək, yanlış variant də elə D variantıdır. Stasionar təhsildə həmçinin 21 gün müddətində olan uzunmüddətli müalicədir ki, Azərbaycan Respublikasının Təhsil Nazirliyi Komissiyası tərəfindən təsdiqlənir. Yanlış fikri müəyyən edin. Yanlış fikir görək hansıdır? Hər bir vətəndaşın təhsil almaq hüququ var. Dövlət pulsuz icbari orta ixtisas təhsili almaq hüququnu təmin edir. Dövlət minimum təhsil standartlarını müəyyən edir. Təhsil sisteminə dövlət tərəfindən nəzarət edilir. Maddi vəziyyətindən asılı olmayaraq istedadlı şəxslərin təhsili davam etdirməsinə zəmanət verilir. Burada isə bizim yanlış fikrimiz dövlət pulsuz icbari orta ixtisas təhsili almaq hüququnu təmin etmir. Çünki orta ixtisas təhsili alanlar var ki, onlar ödənişli təhsil alırlar. Yanlış variant B variantı. Müxtəlif səbəblərdən ümumi təhsildən kənarda qalan şəxslərə təhsil almaq və ya təhsil alana ümumi təhsilin hər hansı bir səviyyəsini vaxtından əvvəl bitirmək hüququu verən təhsil alma formasıdır. Vaxtından əvvəl təhsil almaq hüququu verir, təsirini dondurmaq hüququu verir. Bu olacaq bizim sərbəst təhsilimiz, C variantı, sərbəst təhsilin ikinci adı olur eksternat təhsil. Yadınızda saxlayın bunu müəllimlər. Biri valideynlərin və ya digər qanuni nümayəndələrin vəzifəsidir. Valideynləri bilirsiniz, digər qanuni nümayəndələr də hər iki valideynini itirmiş, valideynləri tərəfindən imtina olunmuş uşaqlara himayədarlıq, qayyumluq edən şəxslər nəzərdə tutulur. Vəzifəsini aşkarlayaq. Yetkinlik yaşına çatmayan övladlar üçün tərbiyə müəssəsini seçmək, övladlarının dərsə davamiyyəti haqqında məlumat almaq, təhsil alanların hüquqlarını müdafiə etmək, təhsil müəssəsi ilə əməkdaşlıq etmək övladlarının icbari ümumi orta təhsil almasını təmin etmək. Bəli, valideynin və digər qanun hüquq nümayəndələrinin vəzifəsi hansıdır? Təmin etmək. Bayaq da bunu vurğuladım. Övladlarının icbari ümumi orta təhsil almasını təmin etmək valideynin, digər qanun nümayəndələrinin vəzifəsidir. Bax bunu mütləq yadda saxlayın. Rezidentlərin kuratorları və kursantlar al Təhsil prosesinin iştirakçılarından hansı kateqoriyaya aid edilir? Təhsil alan valideyn, təhsil verən, təhsil alan. Yadda saxlayın, kuratorlar olur təhsil verənlər, kursantlar isə olur təhsil alanlar. Əlbəttə bu hərbiə aid bir ə, sual kimi də götürə bilərik. Çünki ə, kuratorlar da, kursantlar da həmçinin hərbiə aid edilir. Düzgün cavabımız B variantı. Beləlim, loqoped, tərbiyəçi, asistent Təlimçi, qeyd edilənlər təhsil prosesinin iştirakçılarının hansı kateqoriyaya aid edilir? Təhsil alanlar, valideynlər, tələbələr, təhsil verənlər və yaxud da doğru cavab yoxdur. Bunlar hamısı təhsil verənlərdir. Ona görə də düzgün cavabımız götürülür D variantı. Ümumi təhsil proqramına kurikulumma daxil deyil. Fənlər üzrə kurikulumlar, dərsdən kənar məşğələlər, fənnin tədrisinə verilən tələblər məktəbdən kənar təhsil proqramları və tədris planları. Burada da bizim düzgün cavabımız olacaq. Bir çə dəqiqə. Aha, düzgün cavabımız da burda olacaq. Fənlər üzrə kurikulumları dedik, məktəbdən kənar, dərsdən kənar, yəni məşğələlər, fənnin tədrisinə verilən tələblər, məktəbdən kənar təhsil proqramları və tədris planları. Burada düzgün cavab götürürük. Fənnin tədrisinə verilən tələblər ümumi təhsil proqramına, kurikulumlara daxil deyil. Bax bunu da yada saxlayın. Fənn kurikulumuna daxil deyil. Aha. E, demək, fənnin məqsəd və vəzifələri, fənnin tədrisinə verilən tələblər, təlim strategiyaları, dərsdən kənar məşğullər, fakultativ kurslar, fənd daxili və ya fən, fənlər arası inteqrasiya. Bax bunları Yadda saxlayın. E, demək də düzgün cavabımız götürəcək fən kurikulumuna daxil deyil hansılar? Dərsdənkənar məşğələlər, fakultativ kurslar fən kurikulumuna daxil deyil, müəllimlər. Sağlamlıq vəziyyətinə görə təhsil müəssisəsində təhsil almaq imkanı olmayan şəxslərin müvafiq təhsil müəssisəsini pedaqoji işçilərin vasitəsilə ümumi təhsil proqramlarını evdə mənimsəməsi. Qeyd edilən fikirlər hansı təhsil alma formasına Aytd. Təhsil alma forması deyirsə, əlbəttə bilirik, əyani, qiyabi, distant, eksternat olur. İndi isə baxaq. Eksternata isə daxildir fərdi, evdə və stasionar təhsil. E, Diqqət edək ki, əgər şagird evdə təhsil alırsa, sağlamlıq vəziyyətinə görə gələ bilmirsə, bu imkanı yoxdusa, olacaq burada bizə evdə təhsil. A variantımız. Və sonuncu sualımızı hüquq və vəzifələrlə bağlı doğru fikri müəyyənləşdirin. Hüquq mənim öhdəliyimdir, vəzifə isə seçim imkanım olandı. Vəzifəni dövlətdən tələb edə bilərəm. Hüququ isə dövlətdən tələb edə bilər. Hüquq mənim seçim imkanım olan, vəzifə isə öhdəliyimdir. Bəli, elə düzgün cavab da C variantımızdır. Hüquq mənim seçimimdir. Mənə sərbəstlik verilib. Mənə <coughs> Seçim hüququ verilib ki, bunu istəsəm tələb edəcəm, istəməsəm yox. Bu mənim ehtiyarımdadır. Amma vəzifə mənim öhdəliyimdir. Dədiyim kimi riayət etməliyəm, məsuliyyətin daşımalıyam, qayda-qanuna riayət etməliyəm. Bunlar hamısı olacaq mənim vəzifəm. Vəzifənin bir daha açar sözlərini deyirəm, riayət etmək, məsuliyyətin daşımaq, tərbiyə olmaq, yeyələnmək bunlar aid qayda-qanun, bunlar aid olur əsasən vəzifənin açar sözlərinə. Demək məəllimlər, bu qədər testlərimiz. İzlədiyiniz üçün təşəkkür edirəm. Şərhlərinizi də yaza bilərsiniz və abunə olmağı da unutmayın. Çox sağ olun.